Mən heç vaxt arxaya baxmıram. Arxaya baxanda qorxuram. Uşaqlığım müharibəyə qoşulmağım çox maraqlı oldu. Həm də çox tez böyüdüm. Bilirsiniz niyə? Çünki uşağıydım, başa düşmürdüm. Amma böyümək istəyirdim. Bu böyümək istəmək də bu vətənpərvərlik mi deyim, torpağım mənə verən bir payı mı deyim, ya bu mənim kökümdən mi gəlir deyim, bilmirəm. O sualı cavab verə bilmirəm. Amma uşaqcan həqiqətən böyümək istəyirdim. Böyüklərlə özümü çox böyük aparırdım. Necə böyük aparırdım? Yəni onlarla oturup durmaqla, onlarla yapmaqla. Mən onda uşaq idim, başa düşünmürəm. Çox maraqlı, vahiməli bir, çox vahiməli bir anlar idi da belə şeylər. Çox mənzərəli, dəhşətli bir mənzərəli idi. Müharibə çox dəhşətli idi, çox qorxulu idi. 93-cü ildə Ağdam işğal olundu. Hamı qohum, əqrəba, kimsənə, hamı qaçqın düşdü, elə qonus, hamısı çıxmadı. Mənim belə də çox əziyyətlə çəkdi ailə, övladlar. Mən uşaqlıqdan 5 yaşından idim onda. Baxmayaraq, köçkün həyat yaşadım. Bir qarın aç, bir qarın tox. İdmanı davam etdirəm. Əgər onlar vaxtında məni qoymasaydılar bu qəhrəman həyat yaşamağa, yiğit həyat yaşamağa, əgər onlara mənə imkan verməsələr, yəqin ki, mən bu günlərim Azərbaycanın ilk 5 şişər boksu və ya 5 şişər boksdan ilk dünya çempionu olmasın. İdmandan sonra həyat da bu belə davam elədi, idman, idman, sonra belə. Sonra da maraqlı, həyatın rəngarəngli indişaq, ağırlı, acılı, sıxıntılı həyatlar. Keçmişimdən necə deyim, keçmişimdən yəni yaşadığım həyatdan heç də peşman deyiləm. Yaşadığım həyatdan, keçdiyim həyatdan nə də heç nə bir sıxıntılı hallar yaşamıram. Əksinə elə bir hal olur ki, bununla qurur duyurum. Sanırım çox böyük təşəkkür edirəm ki, bu maraqlı bir həyatdan bizə almaçı uzaqsa çıxardım. Sıfıra düşünsən, yox, mənfiyə düşünsən və sonra bir daha mübarizə. Həyat mübarizədir və inandırım sizi ki, Tanrı mübarizə aparmağı bacaran adam övladlarını daha çox sevir. Mən bir şeyi başa düşürəm ki, həyatda nə olur olsun, mübarizə aparmaq lazımdır. Və bir şey də bilim, bu həyat təcrübəmdir də. Həyatda nə olur olsun, onun haqqsansa, haqlı tərəfsənsə, haqq səni qoruyacaq.